Wesley ilə şad olmağa biganə qoydu ki, insaf etdi könlümü viranə qoydu ki, etdi xarab halımı biganə gözlərin, bir az da tab edim qəm hicranə qoydu ki, yandım fəraq ateşinə kimsə bilmədi, yanmaqda at çıxarmağa pərvanə qoydu ki, öldürdü binəbaları zülfün əsir edib, öldürdü binəbaları zülfün əsir edib, məndən səvabı dəhridə divanə qoydu ki, Əşref çox istədin görəsən vəsli ləzzətin, cana cövr etməyi bir yana qoydu ki,